Mənim əziz qardaşım, bax birinci belə bir qəşəng sekator özündə təşkil edirsən, iti, canavar, akula sekator. Elə belə yox da, yəni o dişsiz, dişi qoyunlardan yox, akula, alligator. Ondan sonra yaxınlaşırsan ağaca. Ağacın aşağıları açıq olmalıdır. Sən onun qırağa çıxan budaqlarını gələcək fikirləşməlisən ki, bu belə ki uzanıb hara çıxacaqdır, sənə keçməyə mane olacaq. Ağacın tacı yuxarıdan açılmağa başlamalıdır. Bu diyanda, bax içəridə olan budaqları götürürsən. Bayıra gedən budaqları da el eləyirsən ki, bu buradan düz qalxır misal üçün. Bunu götürür. Gələcəyinə onu da kəsəcək, o başlayacaq buradan yuxarı getməyə. İçəridəki budaqları kəsirsən. Babuları. Onlar hamısı sənə mane olur. Ağacın əsas, bax bu budağını saxlayırsan. Çünki bu lider budaqdır. Bunun kənarındakılar sənə mane olursa, onları götürürsən. Məsələn, bax burada bunun özünə mane olan bir budaq var. Onu götürdün. Aşağıdan onun gücünü alan başqa budaq var, onu götürdün. Və liderin canını alan iki budağın arasına girən başqa budaq var. Bax onu da dibindən götürürsən. Özü də kəsəndə zar, yaxın elə. Kəsəndə bax belə dibindən kəsirsən ki, sonra yara bağlana bilsin. Kötü olsa bağlanmayacaqdır. Bunları götürdüm. Sonra bax burada seyrətməli budaqlar var. Bu budaq boşluğa gedir. Ona görə onu saxlayırsan, bu da liderdir. Onu da saxlayırsan. Bax bu artıq. Görsən, bunlar sıxlaşdırır. Ağacın tacını sıxlaşdırırlar. Ona görə bunları kəsirsən. Başlarını da bax belə yüngül vurursan ki ağacın kökü stimullaşsın. Görsən içəri gedir. Bax bunu kəsirsən. Görsən sıxlaşma verir. Bax burada budaq. Bu yarpaqlananda nə olacaq? Çox pis olacaqdır. Kəsirsən götürürsən. İçəri gedən kəsdin götürdün. Bunun özü belə burada artıqdır. Güclü budağı saxlayırsan o birisini kəsib götürürsən. Yenə içəri bitən budağı saxlayırsan, çölə götürürsən, çölə bitəni saxlayırsan. Ağaca forma verirsən, bax başlarını. Kəsirsən, güc verən içəri bitənlərin hamısını götürürsən. Hamısını. Bax bu rəngindən də görəcəksən ki, təzə budaqlar hansılardır. Onları çölə baxan tumurcuqdan kəsirsən. Bax, görsən, iki dənə demək olar ki, eyni güclü budaq gedir. Birində haçalanma var, birində yoxdur. Bu olmayanı götürürsən. Haçalanma sənə gələcəyinə tac verir. Bax bu budağı götürürsən. Sonra içəridə bitən, sıxlaşma verən digər budağı götürürsən. O birisi budaqlarında üzün çevirirsən yuxarı. Yəni elə yerdən kəsirsən ki, ən ucda qalan tumurcuq bayıra baxır. Ağacın içinə yox. Nə qədər xırda. Bax, bu budaqların, bu alça ağacıdır. Bu budaqlar hamısı meyvə gözləridir. Ərikdir, alçadır, gavaldır. Onların hamısında belə gözlər olur. Onları kəsmirsən. Bunlar sənə lazımsız deyil. Bunların hamısının üstündə meyvə olacaqdır. Amma uzanıb getmiş budağı kəsirsən. Bax, uzanıb getmiş budaqdır. Bunları kəsirsən. Tacı da yüngülləşdirirsən. Oldu mu? Bax, bu cür. Başqa sənin bu ağaçda bundan hansı bir şeyin yox. Təpələrin də buduyursan, hamısının dediyimiz kimi, üçdə birini kəsib atırsan, haçalanmaları götürürsən, gələcəyinə bu sənə yaxşı ağac rolunu oynayır. Vəssalam, sənin budaman bu qədər.